Belə bir məşhur sözlər var. Kasıb mərd olar, qoca arif olar, alim təvazökar olar, əsgər igid olar. Maraqlıdır, bəs həkimlər necə olar? Ortaq bir formula var. Ortaq bir formula. Burada həkim ən azından dürüst bir insan olmalıdır və öz borcunu, peşəsini, bu həyatda yerini anlamalıdır. Yəni bu işə o nöqteyi nəzərdən yanaşmalıdır ki, kiminsə həyatına görə cavab daşıyan bir insandır. Bilirik ki, müğənnilər səhnədə musiqiçiləri, aparıcılar operatorları, montajçıları, həkimlər isə tez-tez bu komanda işidir deyərək əməliyyatda iştirak edən həmkarlarını tərifləyirlər. Sizcə bu səmimi bir təşəkkürdürmü, yoxsa həmrəyliyi qorumaq, heç kimi incitməmək üçün deyilmiş diplomatik bir ifadədirmi? Doktor, bu doğrudan səmimi təşəkkürdür, yoxsa ehtiyat tədbirdir? Birdən tibb bacısı inciyər, ya da anesteziolog küsər deyə. Komanda işidir demək, dostları incitməmək üçündür, yoxsa həqiqətən tək işləmək mümkün deyil? Doktor, zəhmət olmasa deyin, komanda işi dedikdə siz daxildən gələn təşəkkürü nəzərdə tutursunuz, yoxsa bu sadəcə tibbi kollektivin inciməməsi üçün bir etik davranışdır? Yox, tək işləmək, burada tam səmimi danışıram, tək işləmək mümkün deyil və hər bir əməliyyatxanada, deyək ki, poliklinikada, stasionarda, bizim işdə hər bir insanın öz yeri var, olar olmasa heç iş getməz. Yəni ki, bu təşəkkür boşuna yaranan, boş sözlər deyil. Yəni ki, burada hər bir insanın rolu var və o insan, deyək ki, yerində olmayanda o dəqiqə görünür və işlər axsaya bilər, ciddi axsaya bilər. Uşaq və yeniyetmə vaxtı həkim olmaq istədiyiniz anı necə xatırlayırsınız? Bugünkü siz, o uşaq mən həkim olacağam deyəndə nə hiss eləyirdi və ona nə cavab verərdiniz? İndi hiss etdikləriniz qürur hissidirmi, yoxsa peşmançılıq? Yox, peşmançılıq yoxdur təbii ki, amma yəqin ki, bir çox şeyə daha çox diqqət verməyini məsləhət görərdim və daha ciddi yanaşmasını tövsiyə edərdim.